Türkan barışıqdan imtina etdi. Mən uşaqlarımı istəyirəm, bir də ayrılmaq istəyirəm. Türkan, belə şeylər bir də olmayacaq. Bəlkə uşaqlar olmasa mən ölmüşdüm, özü də yaxşı bilər. Fariz bundan sonra hansı addım atacaq? Hər şey su qutardı. Uşaqlarımı mavir, xoşluqla ayrılıq yenə qutaraq. Məsmə xanımın qardaşı oğlu tapıldı. Mən bu qardaşımı babasını anca görmək istəyirəm. Məsmə xanıma onunla bağlı hansı xəbər veriləcək? Ümiddən ümid özüz. Bir də görərsin ümid gəl. Bugün saat 16'da sən axtarıram da.